Salam, hər vaxtınız xeyir. Artıq 1-ci və 4-cü sinif qrupları üzrə imtahan verəcək abituriyentlərin də imtahana buraxış vərəqəsi Dövlət İmtahan Mərkəzi tərəfindən sayta yerləşdirilmişdir. İndi onu sizə göstərəcəm ki, buna necə baxmaq lazımdır. İlk öncə Dövlət İmtahan Mərkəzinin rəsmi səhifəsi olan dim.gov.az bura daxil oluruq. Elə ekrana görürsünüz, yazıb bakalavriyat 1-ci və 4-cü qrup üzərindən vururuq. İstifadəçi adı fin koddur. Köhnə vəsiqədə fin kod son 8 rəqəmindən 7-sidir. Yeni vəsiqələrdə isə burada qeyd olunmuş identifikasiya nömrəsi budur. Və indi biz uyğun məlumatları müvafiqxanaya qeyd edək. Və daha sonra isə burada növbət xanasını sıxırıq. Və burada istifadəçi parolu, yəni şəxs kompüter yaradan zaman təyin etdiyimiz paroldur. İndi həmin parolu yazaq. Və daha sonra daxil düyməsini sıxırıq. Və ekranda namizədin imtahanı buraxış vərəqəsini görürsünüz. İmtahan saat 10-da başlayır. Və blok imtahanında bilirsiniz ki, səhv suallar doğru suallara təsir edir. Yəni, bir düz cavabı 4 səhv silir. Ona görə də diqqətli olmaq lazım. Ancaq bildiyiniz sualları yazın. Və imtahana gedərkən siz özünüzlə bərabər şəxsiyyət vəsiqəsi və imtahana buraxış vərəqəsini aparmaqla imtahanda iştirak edə bilərsiniz. Hər birinizə uğurlar edirəm.